Salam uşaqlar. Bu gün Namazov çalışmalar kitabından silindrin həcminə aid çalışmalara gəlin bir yerdə baxaq. Dərsə başlamamışdan qabaq onu demək istəyirəm ki, səhfəyə abunə olub bəyənə qoymağı unutmayın. Uşaqlar, səhifə 196 Silindrin həcmi. İndi burda 197-dən başlayaq. Çünki 196-da mövzüyə aid məsələlərdir. 197-də hesablamaları, ölçü vahidlərini çevirmələrini özünüz edə bilərsiniz, onlar asandır. Məsələləri isə mən işləyəcəm siz üçün, başa salacağam. Məsələlərə isə bir yerdə baxarıq. Birinci gəlin həcm vahidlərindən danışaq uşaqlar. Əgər uzunluq vahidlərini yaxşı bilsəsəz, həcm vahidlərini öyrənmək sizə çox asan olacaq. Məsəl üçün 1 metr 10 desimetrdir. İndi 1 kubmetr də isə Onun yüzüne 3 defa vurursunuz. Olur 1000 kub detimetr. Mesela 1 kilometr 1000 metrdir. 1 kub kilometr 1000'i 3 defa öz özüne vurursunuz. 1 milyard kub metr. 1 metr 1000 millidir. 1 kub metr yine 1000'i 3 defa öz özüne. Kuba yükseldiğinde de 3 defa öz özüne vurursunuz. Olur 1 milyard kub milli. 1 santim 10 e, millidir. 1 kub santim e ise 1000 kub millidir. Çünkü onu 3 defa öz özüne vuranda kubu on min eləyir. 1 metr 100 santidir. bir, santidi. bir kub metr, yine yüzü 3 defa öz özüne vurursuz Olur 1 e, milyon kub santimetr. bir litr bir desimetr kubdur. O da 1000 santimetr kubdur. bir desi 10 santidir. bir kub desi 1000 kub santidir. onu 3 dəfə öz özünə vurursunuz, kuba yüksəldirsiniz. Bir də baxın uşaqlar, ölçü vahidlərinə, bunları öyrənin, mütləq. Çevirmələri uşaqlar, səhifə 197-də işləmirəm, 97-də onlara özünüz ixtiyarsız, orada 2 məsələ var. Gəlin onlara baxaq, sonra 198-dəki məsələlərə baxarıq. Deməli nömrə 7. Oturacağının sahəsi 360 kvadrat santimetrdir. Gəlin qeyd edək. S bərabərdir 360 kvadrat santimetr. Hündürlüyü 25 santimetrdir. Bizdən silindrin həcmini soruşur. Həcm necə tapılır uşaqlar? V bərabərdir S vurulsun H. S silindrin qacağının sahəsidir. H isə hündürlükdür. İndi biz V-ni tapmaq üçün 360-ı vurmalıyıq 25-ə. O da bərabərdir 9000 kub santimetr. Keçək 8-ci suala. 8-də oturacağının sahəsi verilib. S = 28 desimetr kub, kub desimetr. Hündürlüyü 4.5 desimetrdir. Bizdən e, nəyi soruşur? Həcminin 80% su ilə dolub bankada neçə litr su olduğunu soruşur. Birinci biz həcmini tapaq. V = is vurulsun h. O da bərabərdir 28 vurulsun 4.5. Bərabərdir eləyəcək 126. Sonra deyir ki, bankanın həcminin 80% su ilə dolmuşdur. İndi bir 126-nın 100%-i su ilə doludur. Bu da eləyir 100 tam 10.8 100.8 Bankadan neçə litr su olduğunu tapın deyir. Biz də buradan tapdıq ki, 100.8 desimetr kub. Bilirik ki, 1 litr 1 desimetr kub olduğundan, elə cavabımız 100 tam 0.8-dir. Deməli, birinci həcmini tapdıq. Sonra 100%-nin 80%-ni tapdıq. E, tapdığımız cavab desimetr kubdur. Elə litrə çevirəndə 1 litr 1 desimetr kubdur. Ona görə elə 100.8. Keçək 9-cu məsələyə. 9-cu məsələdə uşaqlar, silindrin həcmi verilib. Deməli V = 280 5 metr. Hündürlüyü 7 metrdir. Bizdə nəyi soruşur? Oturacağının sahəsini soruşur. S bərabərdir sual. İndi biz bilirdik ki, V bərabərdir S vurulsun H-dir. Burdan S-i tapanda V-ni H-a bölürük. V bərabərdir. E, daha doğrusu S bərabərdir V bölünsün H. O da bərabərdir V 280 bölünsün 7 bərabərdir 40 40 kvadrat metr. Keçək 10-cu məsələyə aşağılar. Bu asandır. 10-cu da silindrin həcmi verilib. V bərabərdir 3600 desimetr kub desimetr sahəsi verilib, oturacağının sahəsi 240 desimetr kvadrat, hündürlüyünü soruşur. İndi biz hündürlüyü tapmaq üçün, uşaqlar, həcmini bölməliyik sahəsinə. Həcmi bölürük sahəyə. 3600-ü bölürük 240. -ı. Sıfırlar ixtisar olur, gedir. Qalır 360-ın içində də 24 15 dəfə. 15 sm-dir. Bu da oldu onun hündürlüyü. Keçək 11-ci suala uşaqlar. 11-ci sualda uşaqlar, silindrin həcmini tapmaq lazımdır. Şəkil verilib. Biz baxırıq ki, hündürlük verilib, amma səthinin oturacağının sahəsi yoxdur. Oturacağının sahəsini tapmaq lazımdır silindrin. Gəlin birinci silindrin oturacağının sahəsini tapaq. Necə tapılır? Necə tapılırdı sahə? S bərabər dairənin sahəsi pi r kvadrat. Onda pi-ni desən 3 vermişdi burada. 3 vurulsun r neçədir burada? iremiz 4'dür. 4-ün kvadratı. O da bərabərdir 3 * 16. O da bərabərdir 48. S-i tapdıq. Ölçü vahidi nə idi? santimetr. kvadrat santimetr. Bizə lazımdır V-ni tapmaq. V-ni tapanda da S-i h-a vurmalıyıq. S, S 48-dir. Hündürlüyü isə 7.5 santimdir. 48-i də 7.5-ə vuranda eləyir 360 kub santimetr uşaqlar. İndi keçək 12-ci 11-in ikincisinə daha doğrusu. Bu birincisi idi 11-in. Bu 11-in birincisi idi. İndi ikincisinə baxaq. Yenə silindr verilib uşaqlar. Silindrin həcmini tapın. Biz birinci sahəsini tapaq, oturacağının sahəsi. Dairənin sahəsi necə tapılır? PR kvadrat. S bərabərdir PR kvadrat 3 vurulsun. R-i də bizə verib 8.5. 8.5-in kvadratı 3 vurulsun. 8.5-in kvadratı desən 72.25 eləyir. O da bərabərdir 216 tam 75 kvadrat santimetr. Bizə isə həcm lazımdır. V də bərabərdir 216 tam 75 vurulsun. Hündürlüyü nəcavəb burada? 3.6. O da bərabərdir 780.3 kub santimetr. 11-i də bitirdik. Keçək 12-ci suala uşaqlar. 12-ci sualda silindr silindrin açılışı verilib, silindrin həcmini soruşur uşaqlar. Biz birinci nəyi tapaq? Sahəsini tapaq, S-i. V bərabərdir S vurulsun h-dir. Düzdürmü? Deməli S bərabərdir PR kvadrat o da bərabərdir 3 Üç vursun 3-ün kvadratı çünki radiusu burada bizə verib 3dür. 3 Üç vursun 9 o da bərabərdir 27. Sahəsini tapdıq, oturacağının sahəsi. İndi həcmini tapaq. V də bərabərdir S vursun h. 27 vursun baxın hündürlüyü də burada verilib 5 sm-dir. Vurul 5-ə. O da bərabərdir 135. Üçü vahidi nə yazılmışdı burada? santimetr. Deməli kub santimetr. Həcm vahidi kub santimetr. Burda da kvadrat santimetr. Həcm vahidlərini həmişə sonda yazın. 12-ni də bitirdiq. İndi keçək 13-cü suala aşağı. 13-cü sualda çənin oturacağının radiusu 1.6 metrdir. Qeyd eləyək özümüz üçün. Deməli R er bərabərdir 1.6 metr. Hündürlüyü 2.5-dir. Aha, biz birinci nəyi tapaq? Sahəni tapaq, çünki bizə sahəni verməyib. S = P kvadratlan 3 vurulsun 1.6-nın kvadratı, o da bərabərdir. 3 vurulsun 2 e, ton 56, o da bərabərdir. 7 ton 68. Deməli, ölçü vahidi metr ilə idi. kvadrat metr. Sahəsini tapdıq. İndi həcmini tapaq. V = S vurulsun h. 7 ton 68 vuruqlusun 2.5 o da bərabərdir 19.2 kub metr. Sahəsini də tapdıq. İndi bizdən nə istəyir? Çəndədir həcminin 8/5 hissəsi qədər su doldurulmuşdur. Çəndə nə qədər su var? Deməli çən özü 19.2 kub metr sudur. İndi 19.2-ni 8-də 5 hissəsini tapaq. O deyir 12 kub metr. Bizdən desən litrlən soruşur. Aha, litrlən soruşur. 1 kub metrdə 1000 litrdir. 12-ni də 1000-ə vursaq, o da olar 12000 litr. Keçək 14-cü suala uşaqlar. Oturacağının radiusu 2 metrdir. R er bərabərdir 2 metr. Hündürlüyü 3.5 metrdir. 3.5 metr. Biz sahəsini tapaq. 3 vurulsun pi r kvadrat. 2-nin e, kvadratı 3 vurulsun 4, o da bərabərdir 12. S-i tapdıq. kvadrat metr. İndi həcmini tapaq. 12-ni vuraq 3.5-ə. S-i vururuq h-a. Eləyir, 12-ni 3.5-ə vuranda eləyir 42. kubmetr. Həcmini tapdıq. Sonra deyir ki, bu çəndən həcminin bu çəndən həcminin 75%-i qədər su axıdıldı. Çəndə neçə litr su qaldı? Birincisi tapaq 75% nə qədərdir? 42-nin 75 faizini tapaq. 100-də 75-ə vuraq. 42-nin 100%-i 75 ixtisar gedir, 4/3 deməkdir. Bu deyilir 31.5. Deməli 30 42-nin 31.5-i axıdılıb. Görə nə qədəri qalıb? 10.5 kubmetri qalıb. Bu axıdılan sudur uşaqlar. Axıdılan. Bunun e, kitabda bunun cavablarında bu cavablarında e, bunu litrə çeviriblər, bunu veriblər. Amma bu axıdılan sudur. Orda isə sualda soruşur ki, neçə litr su qaldı? Qalan suyu tapmaq üçün 42-dən 31.5-i çıxmaq lazımdır. 42-dən 31.5-i çıxanda da 10.5 kubmetr qalır. O da deyilir 10500 litr qalan su. Bu qədər uşaqlar. Silindrin həcminə aid çalışmalara baxdıq. Siz alın özünüz işləyin, sonra yoxlayın uşaqlar. Sağ olun.